əhəmiyyəti naməlum olan monoklonal gammopatiyadan danışaq. Bu xəstəliyin adını ANMG şəklində qısalda bilərik. Görə bilərsiniz ki, monoklonal gammopatiyanı əhəmiyyəti naməlum sözündən ayırmışam. Bunu etməkdə məqsədim ANMG-ni daha rahat izah etməkdir. Solda yazdığım monoklonal gammopatiya ilə başlamaq istəyirəm. Həm çoxsaylı mieloma, həm də ANMG-nin patofiziologiyasını sadə şəkildə izah edəcəm. Hər iki xəstəlik əsasını sümük iliyindən götürür. Burada sümük şəklini çəkəcəm. Sümük iliyi sümüyün mərkəzində yerləşir. Burada qan hüceyrələri yaranır. Sümük iliyində yerləşən üç növ hüceyrəni qeyd edəcəm. Eritrositlərin sələf hüceyrələrini, yəni eritroblastları qırmızı ilə çəkəcəm. Eritroblastlar qırmızı qan hüceyrələri olaraq da adlanan eritrositlərə əmələ gətirir. Növbəti trombositlərin sələf hüceyrələrini, yəni meqakarioblastları çəkəcəyəm. Onlar isə trombositləri, başqa sözlə qan nöfəciklərini əmələ gətirir. Son olaraq yaşıl rənglə plazmatik hüceyrələrin sərəfinə çəkəcəm. Onlar da plazmatik hüceyrələri yaradır. Qeyd etmək vacibdir ki, sümük iliyində şəkildə göstərilməyən bir sıra hüceyrələr də var. Amma ANMG patofiziologiyasını izah etmək üçün yalnız üç növünü çəkmişəm. Həm ANMG, həm də çox살ı myeloma plazmatik hüceyrə diskraziyaları sayılır. Diskraziya disfunksiya deməkdir. Hərəkə xəstəlik plazmatik hüceyrələrin funksiya pozğunluğu ilə nəticələnir. Plazmatik hüceyrələrin sələfləri plazmatik hüceyrələri başlanğıc verir. Onlarda anticitislər sintez edilir. Anticitislər zullaldır və immun sisteminin bir hissəsi olaraq infeksiya ilə mübarisədə bizə kömək edir. Çoxxürli mielomada olduğu kimi, ən MMG-li xəstələrdə də naməlum səbəblərdən plazmatik hüceyrələrin monoklonal çoxalması baş verir. Burada plazmatik hüceyrə varmış kimi düşünək. Tutaq ki, sümük iliyində plazmatik hüceyrələrin yalnız biri problemlidir. Patologiya bu hüceyrədədir. Digər sələf hüceyrələr normaldır. Bu hüceyrə bölünüb çoxaldıqca daha çox disfunksional hüceyrələr onlarda öz növbəsində daha çoxun əmələ gətirir. Burada bir disfunksional hüceyrənin zamanla çoxsaylı patoloji hüceyrələr əmələ gətirməsini görə bilərsiniz. Bu proses monoklonal çoxalma kimi adlandırılır. Mono bir, yəni hamısı tək bir hüceyrədən yaranır. Klonal isə təkrarlanma deməkdir. Yəni bir hüceyrənin çoxlu bənzərləri yaranır. Bütün bu hüceyrələr eyni ana hüceyrədən yarandığı üçün genetik olaraq eynidir. Siz əhəmiyyəti naməlum olan monoklonal gammopatiyanın monoklonal hissəsini burada başa düşəcəksiniz. Monoklonal çoxalma zamanı bu hüceyrənin bölünməsinə bəzi səbəblərə görə nəzarət edilir. Bu hüceyrə normadan çox bölünüb çoxalır. Bununla da normaldan daha çox anticitislər sintez olunur. Əvvəlcədən qeyd etmişdim ki, anticitislər zulualdır və onların qanda miqdarı elektroforez testi ilə ölçülür. Normal zülal elektroforezi belə görünür. Bu test zülalları müxtəlif növlərini təsvir edir. Bu çıxıntı isə qandakı əsas zülal olan albuminlə əlaqəlidir. Həmçinin alfa 1, alfa 2, beta və gamma kimi digər qrup zülalları da var. İndi gamma zülallarından danışacağam. Gamma zülalları anticitislərlə əlaqəlidir. Ila Buna görə də monoklonal gammopatiya və çoxsell miyeloma ilə xəstə olan şəxslərdə eyni anticitislər sinttez olunduğu üçün zülal elektroforezində bu şəkildə bir çıxıntı görəcəksiniz buna M çıxıntısı deyilir. M monoklonal sözündən gəlir. Gamma hissəsindəki çıxıntı xəstəliyin niyə gamopatiya adlandığını açıqlayır. Qeyd etdim ki, ANMG və çoxsərlı mielomada eyni proseslər baş verir. Bəs aralarındakı fərq tam olaraq nədir? Bu hissədə başqa sümük çəkəcəm. Yenidən bəzi sələf hüceyrələri də çəkim. Yuxarı hissədə ANMG-ni göstərəcəyəm. Aşağı hissədə isə çoxsərlı mielomanı təsvir edəcəm. Çoxsərlı mielomada da həmçinin monoklonal çoxalma baş verir. Yəni bir disfunksional plazmatik hüceyrə sələfi bölünərək artır. Amma burada çoxalma daha artıq baş verir. Bu prosesə nəzarət zəifdir və sonunda bu şəkildə olur. Sümük iliyi disfunksional plazmatik hüceyrə sələfləri ilə dolu olur. Buna görə də normal hüceyrələr əmələ gətirə bilmir. ANMG ilə çoxselli mielom arasındakı əsas fərq ANMG-nin daha yüngül gedişli olmasıdır. Disfunksional plazmatik hüceyrə sələfləri burada olduğu halda sümük iliyi normal şəkildə eritrosit Trombosit və digər hüceyrələri hələ də sintez edir. Buna görə də simptomlar olmur. ANMG asimptomatikdir. Çoxxəlli miyelomada isə disfunksiya daha ağırdır. Bu zaman sümük iliyində infiltrasiya olur və sümük iliği digər hüceyrə sələflərini sintez edə bilmir. Buna görə də çoxxəlli miyeloma ləhəsində də simptomlar inkişaf edir. ANMG çoxxəlli miyelomanın sələfi sayılır. Bəziləri ANMG-ni miyeloma önü xəstəliyi hesab edir. Bu patofiziologiyadan çox sərləmli olmada hansı simptomların olduğunu daha yaxşı anlaya bilərsiniz. Artıq anticitislər və zülallar böyrək çatışmazlığına səbəb olur. Sümük ileyində toplanan plazmatik hüceyrə sələfləri eritrositlərin sintezinin azalmasına səbəb olur ki, bu da anemiya və trombositlərin sintezinin azalmasına səbəb olur. Nəticədə trombositopeniya yaranır. Bu disfunksional plazmatik hüceyrə sələfləri bəzi amillər sintez edir. Həmin amillər sümüyün parçalanmasına Va sümükdə dəliyə bənzər litik lezyonların əmələ gəlməsinə səbəb olur. Buna görə də çoxselliy miyeloma xəstələrdə sümük ağrılarına tez-tez rast gəlinir. Sümüyün deminerallaşmasına görə qana çox miqdarda kalsium buraxılır. Bu da hiperkalsemiya ilə nəticələnir. Bu əlamətlər KBAS qısaltması ilə yada saxlanılır. Hiperkalsemiya üçün K, böyrək çatışmazlığı üçün B, anemiya üçün A və sümük ağrısı üçün S yazılır. Çoxselliy miyeloma zamanı plazmatik hüceyrə sələfləri nəzarətsiz bölünüb çoxaldığı zaman getdikcə bəd xəstəlik xəstəlik və ya xərçəngə çevrilir, simptomlar yaranır. Əgər əhəmiyyəti naməlum monoklonal gamma patiyası vəyyə ENMG miyeloma ön xəstəlikdirsə və xərçəngə gətirib çıxarırsa, niyə ona əhəmiyyətli naməlum deyirik? Əgər insanlar düşünürsə ki, əgər xərçəngönü xəstəlikdirsə, onda çox önəmli olmalıdır. Əhəmiyyətinin naməlum hesab edilməsinin səbəbi ANMG-nin çoxsəllə mielomaya keçmə sürətinin zəif olmasıdır. İndi sizdən 60 yaşlı 100 xəstə təsvir etməyinizi istəyəcəm. Xəstələrin hər birinin 60 yaşında götürülməyinin səbəbi həm çoxsəllə mielomadan, həm də ANMG-nin daha çox 60 yaş üzəri şəxslərdə rast gəlməsidir. Bu 60 yaşlı şəxslərdə ANMG-nin yayılması və rast gəlmə tezliyi çox yüksəkdir. Bu 3.6 faiz arasında dəyişir. Bu da təxminən 5 xəstədir. 5 insan təsvir edək. Təsadüfi şəkildə bu 5 şəxsdə ANMG vardır. Buradakı əsas məsələ 5 xəstədə də zamanla çox살ı mielomanın inkişaf etmə riski vardır. Bu xəstələrin orta hesabla 80 yaşına qədər yaşadığını təsəvvür edək. Bizim əsas sualımız budur ki, 80 yaşına qədər ANMG-li 5 xəstənin nəticəsində çox살ı mieloma müəyyən edəcək? Cavab yalnız birdir. Baxmayaraq ki, 60 yaş üzərlü şəxslərdə ANMG ilə xəstələnmə tezliyi yüksəkdir. Təxminən 3-5%-dir. Həmə xəstələrdə çoxselliy miyelomanın inkişaf sürəti aşağıdır. Bu təxminən ildə 1 faizdir. Beləliklə, ANMG-nin əhəmiyyəti naməlum edilməsi üçün iki səbəb var. Birincisi 60 yaş üzəri xəstələrdə rast gəlmə tezliyinin yüksək olmasına baxmayaraq, çoxselliy miyelomaya çevrilmə tezliyinin aşağı olmasıdır. Belə şəxslər çoxselliy miyeloma inkişaf etməsindən qabaq başqa səbəblərdən dünyasını dəyişir. Digər səbəb isə Bu 5 ANMG-li xəstənin hansı birində çoxsaylı mieloma niqşəf edəcəyə proqnozunun çətin olmasıdır. Beləliklə, ANMG əhəmiyyəti naməlum monoklonal gamma patiyadır. Bu termini hissələr ayırsaq, bir plazmatik hüceyrə sələfinin monoklonal çoxalması və çoxlu miqdarda anticitislərin və izolaların sintez edilməsi nəticədə elektroforezin gamma hissəsində M-çıxıntının əmələ gəlməsi gamma patiyan izah edir. Əhəmiyyəti naməlum hissəsi isə xəstəlinin simptomsuz olması və ANM-li xəstələrin neçə faizində çoxsellilik melomanın yaranacağını müəyyən etməyin çətin olmasına göstərir.